Starlink Payk interneti artıq Azərbaycan üçün aktiv edilməsi yaxşı xəbərdir. Məni pozitiv mənada təəccübləndirən məsələ həm də qiymətlər oldu. Ən azından Gürcüstan və Ermənistanla müqayisədə bizdə qiymətlər ucuzdur. Global Info az xəbər verir ki, bu fikirləri iqtisadçı ekspert Natiq Cəfərli deyib. Onun sözlərinə görə, Azərbaycanlı istifadəçilər Starlink xidmətindən yararlanmaq üçün Starlink Mini Kit və ya Starlink Standart Kit cihazlarından birini əldə etməlidirlər. Stat. Cihazların qiyməti müvafiq olaraq 340 və 670 manat, çatdırılması 50 manatdır. Xidmətin aylıq abunə haqqı isə 100 manat müəyyən edilib. Gürcüstanda avadanlıq 1094 manat, çatdırılma 145 manat, aylıq abunə haqqı isə 98 manatdır. Ermənistanda cihazın özü və çatdırılması 499 dollar, yəni 848 manat, aylıq abunə haqqı isə 168 manatdır. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.